Biz bugün kompüter oyunları dedikdə və ümumiyyətlə oyun anlayışı dedikdə bəzən insanlar düşünür ki, bu sadəcə əyləncə xarakterlidir. Biz oyun texnologiyalarını yalnız oynamaq üçün və yaxud da boş-boş işlər üçün sərf edə bilərik. Lakin bu tamamilə yanlışdır. Biz oyunlardan danışdıqda hər zaman belə bir sual ortaya çıxır ki, görən insanlar niyə oynayır? Biz bəzən bu barədə düşündükdə ilk öncə ağlımıza gəlir ki, biz oyunları insanlar kəşf eləyib, bu yalnız insanlara məxsusdur. Lakin biz bunu daha dərin araşdırdıqda, bunun həm fəlsəfi, həm bioloji tərəflərinə baxdıqda görə bilərik ki, oyunlar təkcə insanlara məxsus deyil. Oyunlar bütün bəşəriyyətə, bütün dünyanın bir parçası olan bir hissədir, oynamaq anlayışı. Bəs bunu biz ən sadə formada harada görə bilərik? Təbii ki, hər biriniz heyvanları, balaca pişikləri, itlərin oynadığını görə bilərsiniz. Bu onu göstərir ki, oynamaq bir bioloji bir istəkdir və bu təkcə insanlarda deyil, heyvanlarda da var. Hətta pişiklər oynamaqla yanaşı oyun belə qururlar. Məsələn, onlar pəncərələri ilə bir-birinə oynadıqda bir-birinə zərər yetirməməlidirlər. Bu onların artıq oyun prosesinə qoyduğu bir qaydalardır. Oyunlar bildiyimiz kimi qədim dövrlərdən artıq həyatımızın bir parçasıdır. O dövrlərdə müxtəlif at yarışları, müxtəlif fərqli oyunlar həyata keçirilirdi. Lakin bu gün müasir dövrdə artıq oyunlar bizim daha çox həyatımıza daxil olub. Bu da keçən əsrdə oyunların həm iqtisadi baxımdan, həm texnoloji baxımdan yeni bir mərhələyə qədəm qoyması, inkişaf etməsi oyunların daha geniş əhatəyə gəlib çatmasına səbəb oldu və bunların da əsas hissəsi mobil oyunlardır, video oyunlardır, yəni kompüter oyunlarıdır. Oyun sənayesi bu günləri hal-hazırda iqtisadi baxımdan ən çox maliyyə gətirən sahələrdən biridir. Biz başqa ölkələrə, daha çox qərb ölkələrində baxsaq görə bilərik ki, məsələn Kanadada onlar bizdə necə neft sahəsi Azərbaycanda gəlir bir mənbəyidir ki, onlarda da oyun sahəsi, bu sahələr kifayət qədər ölkə büdcəsinin maliyyəsini tənzimləyən bir sənayelərdən biridir. Lakin Azərbaycanda bu sahə kifayət qədər geri qalıb. Bu sahənin Azərbaycanda inkişaf etməsi bizim iqtisadiyyatımız üçün, eləcə də sosial mədəni gələcəyimiz üçün çox vacibdir. Bu sahənin inkişaf etməsi ilə Azərbaycanda yeni iş imkanlarının yaranması, yeni bir maliyyə mərkəzinin qurulması və digər aspektlər var ki, bunların inkişafına böyük bir töhfə verə bilər cəmiyyətimiz üçün. Biz bugün kompüter oyunları dedikdə və ümumiyyətlə oyun anlayışı dedikdə bəzən insanlar düşünür ki, bu sadəcə əyləncə xarakterlidir. Biz oyun texnologiyalarını yalnız oynamaq üçün və yaxud da boş-boş işlər üçün sərf edə bilərik. Lakin bu tamamilə yanlışdır. Oyun sənayesi keçən əsrdə inkişaf eləyərək o qədər böyük bir həddə gəlib çatıb ki, bu sadəcə oyunlarla limitlənmir. Biz oyun texnologiyalarını oyundan kənar müxtəlif formalarda, müxtəlif məkanlarda istifadə edə bilərik. Bunlara misal nə gələ bilər? Məsələn, oyun texnologiyalarını film sənayesində istifadə etmək olar, teatrda istifadə etmək olar, muzeydə istifadə etmək olar, məktəbdə, təhsil yerində bir çox oyunlar var ki, tarixi abidələr həmin oyunlarda maksimum dərəcədə real formada hazırlanır və biz oyunları oynayaraq bir növ həmin tarixə səfər edə bilərik. Ora fiziki gedə bilməsək də həmin abidənin üzərində naxışları analiz edə bilərik, görə bilərik. Məsələn, mən bir çox özüm belə piramidaları və yaxud da ki, Fransada olan bir çox arxitekturanı oyunlarda görüb tarixini öyrənmişəm, araşdırmışam. Məsələn, biz uzun illər əvvəl biz eşitdik ki, Notre Dame'da yanğın baş verdi və ona görə də həmin binanın yenidən bərpa etmək lazım idi. Lakin həmin bərpası üçün ən detallı, ən gözəl nümunə hansı ki oyunda idi. Bu Assassin's Creed Unity oyunundaydı ki, həmin oyunda olan makedə baxaraq onu reservasiya etməyə başladılar. Yəni bu da onu göstərir ki, oyunlarda olan həmin abidələr kifayət qədər detallıdır ki, hansı ki biz onu oyunu oynayaraq ondan öyrənə bilərik. Ümumiyyətlə oyun bugünkü dövrdə yalnız texnologiyadan, əyləncədən ibarət deyil. Bunun böyük bir sosial tərəfi var və mütləq şəkildə bizim sosial həyatımıza, mədəni inkişafımıza təsir eləyir. Məsələn, əvvəllər biz kitablar oxuyardıq, ondan sonra biz həmin hekayələri filmlərdən izləməyə başladıq və bu gün isə filmlərdən sonra biz o hekayələri oyunlardan izləməyə başlayırıq. Hansı ki bu oyunlar, yəni filmlərdən, kitabdan bizə daha çox təsir eləyir. Çünki həmin hekayəni biz birbaşa özümüz yaşayırıq, dialoqlar qururuq, seçimlər eləyirik və bu da bizim tam ona fokuslanmağımıza, həmin hekayəni daha dərindən öyrənməyimizə gətirib çıxara bilər. Burada da tarixi oyunlar ola bilər, hansı maraqlı hekayələr ola bilər ki, biz onlardan öyrənə bilərik.
Məsələn, əvvəllər belə bir şey var idi ki, keçən əsrə, bu ilin əvvəllərinə, bu əsrin əvvəllərinə baxdıqda belə bir məqam var idi ki, normalda o məşhur oyunların, məşhur filmlərin, hekayələrin oyunlarını düzəltməyə başlayırlar. Amma indi dövr elə dəyişib ki, artıq oyunların filmlərini, seriallarını çəkirlər. Məsələn, Polşa əsəri var idi ki, Witcher əsəri. Həmin əsərin oyununu hazırladılar və oyun o qədər məşhur oldu ki, həmin əsər də məşhurlaşdı və oyundan sonra onun serialını çəkməyə başladılar. Və bu cür məsəl üçün Last of Us oyunu da var idi ki, hansı ki, oyunun hekayəsi o qədər sevildi ki, insanlara təsir etdi ki, bu günləri Amerikada həmin oyunun serialını çəkirlər ki, yəni oyun hekayələri artıq film sənayesinə də keçir. Çünki bu hekayələr kifayət qədər təsir edici və maraqlı ola bilir. Bəs oyunların bizim digər sosial həyatımıza necə təsiri var? Ən böyük təsirlərindən biri multiplayer oyunlar bizim komanda bacarıqlarımızı inkişaf etdirməyimizə səbəb olur. Məsələn, necə bu ola bilər? Mən bir oyun oynayıram ki, hansı ki dostlarımızla biz oynayırıq və o bir gəmini idarə etməliyik və okeanlarda gəzib müxtəlif macəralar axtarırıq. Və bu gəminin idarə edilməsi yalnız bir şəxsin və bir düyməni basmaqdan ibarət deyil. Çünki gəmi böyükdür və gəmidə müxtəlif işlər var. Biri gəmini idarə etməlidir, biri yelkənləri açmalıdır. Bunlar mütləq şəkildə komanda işidir və biz burada bir-birimizlə dialoq qururuq, söhbət eləyirik, əlaqə yaradırıq, kim hansı işi görəcək, kim hansı işi necə görəcək və bu da bizim birlikdə işləmə bacarıqlarımızı, komanda bacarıqlarımızı inkişaf etdirməyimizə və eyni zamanda sosiallaşıb dostlaşmağımıza kömək olur. Oyunlar bizim biliyi əldə etmə, tənqidi düşüncəmizi inkişaf etdirmə, problem həll etmə qabiliyyətlərimizi də inkişaf etdirir. Məsələn, bunlara necə nümunə gətirə bilərik? Məsələn, bir oyun var ki, hansı ki siz strateji oyunudur və siz orada rəhbərsiniz, buz dövrüdür və insanlar çətin şəraitdə yaşayır. Siz həmin situasiyada müxtəlif situasiyalar, müxtəlif insanların fərqli problemləri olur. Siz onları həll etməli olursunuz. Bəzən orada çox ağır qərarlar verməli olursunuz. Yəni oyun sizi seçimlə qarşılaşır. Yəni bu insanlara bu yeməyi necə çatdıracaqsınız və ya hansı insanlar etiraz edir, onlara necə cavab verəcəksiniz. Bu həm sizin problem həll etmə bacarığınızı, eyni zamanda o insanlara empatiya qurmaq bacarığınızı, bir liderlik bacarıqlarınızı çox yaxşı şəkildə inkişaf etdirməyə və kəşf etməyə şərait yaradır. Bir növ bu bir simulyasiyadır ki, siz özünüzü orada test edirsiniz, öyrənirsiniz. Təbii ki, oyunların da kifayət qədər mənfi təsirləri var, mənfi tərəfləri var. Xüsusən də bizim cəmiyyətdə insanlar bu mövzuya kifayət qədər tərəddüdlü yanaşır və insanlar qorxur ki, bu həm insanlar üçün təhlükəli ola bilər və yaxud da ki, uşaqları üçün, gələcəyimiz üçün o qədər də faydalı deyil, mənasız bir sahədir. Mənfi tərəflərini qeyd etsək, elə bir oyunlar ola bilər ki, hansı ki onların cəmiyyət üçün və yaxud uşaqlar üçün çox mənfi təsir edici bir ideologiya ola bilər, bir hekayə ola bilər və yaxud da ki, hansısa yaş həddi çatmayan bir vəhşilik oyunu ola bilər ki, orada böyük bir şiddət var və onu az yaşlı uşaqlar kontrol altında olmadan oynayırlar. Bu cür məqamları kifayət qədər tənzimləməliyik. Bütün sənayələrin, bütün sahələrin həm müsbət, həm mənfi tərəfləri var. Az öncə qeyd etdiyim məqamlar da, yəni oyun sahəsində çox mənfi təsirləri, mənfi məqamlar kimi qeyd edə bilərik bunları. Amma bu o demək deyil ki, biz bu sahədən qaçmalıyıq. Bu oyun texnologiyasının kifayət qədər müsbət və faydalı tərəfləri var. Bu həm ölkəmiz üçün iqtisadi baxımdan çox güclü bir maliyyə gəlir mənbəyi ola bilər. Çünki dünyada belə ən böyük bazarlarda, ən böyük sənayelərdən biri sənaye oyun texnologiya, oyun sənayesidir. Bəzən valideynlər, xüsusən də valideynlər çəkinirlər ki, uşaqlarının bu sahədə inkişaf edib, bu sahədə mütəxəssis olmasına biraz qərəzlidirlər. Lakin mən düşünürəm ki, biz cəmiyyət olaraq bu sahədən qorxmamalıyıq. Əksinə bu sahə artıq necə internet bizim həyatımızın bir parçasına çevrilib, bu sahədə oyun sənayesi də bizim artıq həyatımızın bir parçasıdır. Və biz bu sahədən geri qalmayaraq bu sahəni öyrənməliyik, bu sahədə inkişaf etməliyik və bunların fərqində olaraq daha yaxşı, daha keyfiyyətli oyunlar hazırlamalıyıq ki, həm cəmiyyətimiz, həm də gələcəyimiz üçün kifayət qədər faydalı olsun. Thank you.